alçaklıktı bu. Burası salondu, burası nədir? Çox maraqlı. Qardaş, salam eləyəcək. Ümumiyyətlə, salondu yoxsa buranın nə? Yox, salon deyil. Girənin üstünü oxuyun da zəhmət olmasa. Salon deyil. Quraqdan həqiqətən elə göstərilir ki, elə bir ki, salondur da. İndi insanlar Lamborghini sürmək istəyir. Siz isə bu Lamborghini-ni reklama qoymuşsunuz. Yox, reklam deyil. Yəni, istəyərdim biz bu barədə danışaq ki, ümumiyyətlə, bu Lamborghini necə oldu ki, bura gəldi? Hər il olduğu kimi, mən də Atlas Travel-a bütün uçuşlarımı etibar edirəm. Yolunuzu gözləyirik. Hər kəsə xoş istirahətlər. Sağ olun. Bura sizin evinizin ap-havasını yaradan, dizaynı yaradan, hansı ki təmirini edən və həmin o havanı, həm gözəlliyi yaradan şirkətinin müdiri Tural'ın özüdür. Ona görə mən təşəkkür bildirəm, qardaş. Belə deyim də, bizim dizayn şirkətimizin fəaliyyəti artıq 3 ilə yaxındır. Burada isə bir ilə yaxınlaşırıq, yəni bu ofisimizdə bir ilə yaxınlaşırıq. Bu necə oldu fikir olaraq? Həm də keçək, onu biz danışırken sonra keçək içəridə biraz, onu o barədə danışaq da yəni. Deyək keçək içəridə danışaq. Keçək içəridə danışaq, danışaq, söhbət edək. Bizim burada gizli qapımız var, gizli qapıdan keçəcəyik bura. Gizli qapıdan. Çox adam fikirləşir ki, yaxşı, Lamborghini keçib ora, bu nətər keçirlər. Burada gizli qapı var, görürsünüz bu belə. Belə keçirik içəri. Burada çornabil eləyə bilərsiniz. Xarş eləm, ayaqqabınızı sorma. Aha, şu. Özdə bir daha şeyə fikir veririm, qaqar. Mən bilirdim, bugün gələcəm bura. Görürsünüz, mən qırmızı, qırmızı laskilərindən ki, qırmızı rəngdə Lamborghini minəcək. Kes, qardaşım, buyur. Problem yoxdur. Onu sən o tərəfdən gəl, üstündən keçəsən. Elə olar, üstündən. Hə, niyə olmur ki? Sən birbaşa salonun rəngində qeymişsən. Aha, buna bax, bir dənə. Biliriz, mən bilirim axı. Bilirim, Lamborghini-nə çəkiliş olacaq. Qırmızı giymişəm. Bu məsələ nədir? İndi bu şüşə qalxır yuxarı çıxırsan da, indi axşamlar arada bir sürürsən bunu. Yox, şüşə qalxmır. Biz şüşəni söküb maşını bura salmışıq. Mən zarafat edirəm də, indi belə bir şeydir ki, şüşə qalxır çıxır da. Tural, neçə yaşın var qardaşım? 31 yaşım var. Olub da 31, düzdür mü? 31 tamam olub, 32 yaşım. Mənim dostum Sahara var, buradan Sahara'ya salam göndərirəm. Salam olsun. Sahara'dan həmiş soruşanda ki, neçə yaşım var, deyir 30. Və Tural, birinci, harada oxuyub, haradan başlayıb, yəni başlanğıc maraqlıdır mənim çünki. Mən oxumuşam, əvvəl bir 115 sayılı orta məktəbdə başlamışam, birinci sinifdən 4-cü sinifə qədər. 4-cü sinifdən sonra keçmişəm Dəyanət Türk Liseyinə. Ondan sonra da Heydər Əliyevada müasir təhsil kompleksində oxumuşam. Məktəbi, yəni bu üç məktəbdə oxumuşam. Daha sonra Memarlıq İnşaat Universitetində oxumuşam. İxtisas dizayn olaraq bitirmişəm. Və hal-hazırda dizayn şirkətim var. Yəni öz ixtisasım üzrə çalışıram. Yəni, bu günləri çox insanlar öz ixtisasına uyğun işləmirlər. Ancaq sənin özünü birbaşa olaraq indi uşaqlıqdan həyat etdiyin yəni, ixtisasla Mən bu barədə əslində, belə deyim də, mən düşünmürəm ki, insan bir şey oxuyubsa, imin onunla işləməlidir. Yəni, ola bilər, başqa bir sahədə işləyə bilər, özün harada xoşbəxt istəyirsənsə, orada işləmək. Mən memarlığı seçəndə, dizayn seçəndə, yəni bir məsləhət üzərində seçmişəm və ağılıma, belə deyək, batıb ki, bu sahə gözəl sahədir. Əla, qəşək. Düzdür, biraz yadırqamışam, neçə vaxtı məşğul olmurduq. Yox, yəni, mən özüm də prob elədim bir dəfə, inşallah bundan sonra davamlı gələcəm, indi danışmaq. İnşallah. Asan görünür, amma çətindir. Yəni, həqiqətən, qıraqdan baxan elə bir kəsantdır, ancaq elə deyil. Mən travma almışam bu idmanda.
Mən sənə bir ad dedim də, bir dənə belimdən almışdım. Almışdım, hə. Belimdən travma almışdım. Öz səhvim oldu. Əslində müəllim dedi ki, razminka eləyək. Mən eləmədim. Razminka nədir? İsimli hərəkətlər eləyək. Mən eləmədim isimli hərəkətləri. Elə bildim ki, yəni nə olasıdır ki, təzə başlayan vaxt amil. Sonra gördüm bir həftə belimi tərpədə bilmədim də, yəni. Yox, mən həqiqətən də baxıram ki, indi düzdür, bir neçə dəfə burada olmuşuq, ancaq mən həvəskar olmamışam da. İstəyərdim Elmirə xanımla danışaq. Motivator layihəsində ümumiyyətlə ilk dəfədir ki, mən bir ailəni çəkirəm. Yəni ilk dəfədir eksklüziv olaraq həqiqətən və şey yenə deyirəm, şadam ki, sizə tanışdım. Ya indi siz Tural çəkirsizsə, Tural Elmirasız olmur da, yəni kadr bu cür belə tanımaq. Yəni istəyərdim özün barədə məlumat verəsən. Düzdür, səni burada tanıtmaq eləmək ehtiyac yoxdur. Sadəcə olaraq motivator üçün. İndi yoldaş öz yerində. Elmira xanım kimdir? Belə deyim, Elmira Namazova düzdür, bəziləri üçün influencer, bəziləri üçün blogger, hansısa məsələn Instagramda tanınan bir simo ola bilər, amma belə həm Ülvdar xanım, həm iki uşaq anası. Allah saxlasın. Həm də çox sağ olun. Yoldaşımın yoldaşı. Deməli, bu Lamborghini-nin fikri hardan gəlib ağlımıza? Onu danışım sənə. Bir gün bir dizaynerimizin kompüterində gördüm ki, ekrana Lamborghini şəkli qoyub, bu maşını qoymuşdu. Yəni, bu Lamborghini modelini qoymuşdu. Soruşdum ki, bəs nə ilə bağlıdır bu? Dedi ki, bu mənə motivasiya verir, bu şəkil. Mən bilirəm ki, bir gün onun sahibi olacaq və onun üçün çalışıram. Sırazı. Həmin dəqiqə bir düşündüm ki, əgər bu Lamborghini ona motivasiya verirsə şəkili, bunun orijinalı da ona daha çox motivasiya verər də. Nəsə elə ofisdən çıxdım, ofisimiz bura yaxın idi. Çıxdım, gəldim, Ağşəhərdə mən gəzməyə xoşlanıram. Bu tərəfdə saxladım, gəzirdim, bu obyekti gördüm. Gəldim, maşın gecə vaxtı idi. Maşını saxladım üzə obyektə tərəf, qaranlıqda, bu təmirsiz obyekt idi də, belə deyim, məkanı idi. Uzaq ışıqlarını yandırdım, daimləri yandırdım, obyektin içində saldım, gördüm, bura mənim istədiyimdir. Hətta ucu mən bu pəncərəyə Lamborghini yerləşdirmişdim. Vizual. Vizual olaraq o buradaydı. Vizual. Səhər üçün nəsə danışdım buranı, həllədik. Həmin dizayneri, eyni dizayneri götürdüm, gəldik bura. Dedim, obyekti götür dizaynerə, bir dənə bu hissəyə dəymə, bu hissəyə heç bir şey eləmə. Bu hissəm, o dizaynı mən hazırlamışam ki, bilirəm ki, burada nə olacaq. Yəni, nə mənim hazırlamışam, beynimdə hazırlamışam ki, burada nə olacaq. O digər hissəni hazırladı. Sonra öncə belə deyək də açılışa qədər saxlaya bilmədim. Ortalarda artıq sürprizi dedim onlara ki, Lamborghini olacaq ofisimizdə belə. Yəni bunu bura dekor olaraq qoymamışam. Bunu bura belə deyək də ofisimizdə çalışanlar üçün motivasiya olaraq qoymuşuq. Bu da necə? Hər səhər bura gələndə maşını görürlər. Hər axşam bu ofisdən çıxanda maşın görürlər. Hətta yuxarıda özün görmüsən də. Yəni görmüşəm. Onlar elə oturublar ki, bu maşın fokus burdadır. Fokus burdadır. Hə, indi yaxşı, maşını bura qoymağımız onlara motivasiya. Amma tam deyil də. Burada bir çatışmamazlıq var. Nəyinəsə tam olardı. Onda da belə bir qərara gəldik ki, bu maşın inşallah artıq 1 il keçib 3 ili qalıb. Ofis açılışına söz vermişdim ki, 4 il sonra ən yaxşı dizaynerimiz kim olsa, onun olacaq. Aha. Ən yaxşı dizaynerimizi kim seçir? Mən seçməyəcəm. Bunu bizim sifarişçilərimiz seçir. Nəsə, qərar verdik ki, bir sözlə, bu avtomobil onlardan birinin olacaq. Bunu biz qiymətləndirməyəcəyik, bunu sifarişçilərimiz qiymətləndirir. Bir sistem qurulanda, yəni mənim həmişə inandığım oldu. Necə qurmalsam, win-win olmalıdır. İngilizlər deyirlər, win-win. Win-win nədir? Hər tərəfin qazanacağı bir şey olmalıdır. Burada üç tərəf var. Sifarişçi, dizaynerim və mən. Üç tərəf var, düzdürmü? Baxırıq indi, sifarişçilər nə qazanırlar bu işdən? Onun dizaynını hazırlayacaq dizayner artıq maaşa çalışan, belə deyək də, pul üçün çalışan deyil. Onun başqa bir motivasiyası var, başqa həvəslə hazırlaşır. Və onun ən azından belə düşünün ki, rahatçılığı üçün bu ofisdə hər şərait yaradılıb. Yəni, onun dizaynını hazırlayan dizayner ən, belə deyək də, rahat, ən zövqli dizaynerlərdir, düzdür? İkinci, mən qazanıram təbii ki burdan, çünki dizaynerlərim rahatdır, gözəl dizayn hazırlayırlar. Təbii ki, müştərilərim rahatdır, sifarişçilərim rahatdır, daha doğrusu razıdır. Yəni, iki tərəf qazanır. Razıdır, həm rahatdır da, yəni. Hə, təbii ki də, razıdırsa rahatdır. Və dizaynerlərimizin qazancı, səncə burada dizaynerlərimizin qazancı nədir?
Dizaynın qazancı odur ki, birincisi pul qazanır. Yəni ki, onlar yani maaşlarını alırlar. Maaş alırlar. İşə gələndə bunlar motivasiyayla gəlirlər. Ən azından gözəl ofisə gəlirlər. Bütün o şərait var. Oturub oradan qırmızı Lamborghini'ye baxırlar. Məsələn də, istərsiniz. Bir də ki, məqsəd var ki, 4 ildən sonra həm birincisi Lamborghini qalacaq ona, ikincisi də hype qazanacaq da. Ən azından bu... Ay, ən böyük qazancı Lamborghini olmayacaq. Ən böyük qazancı olacaq ki, 4 il sonra, artıq 3 il deyək də, 3 il sonra hamı biləcək ki, Azərbaycanın ən güclü dizayneri kimdir. Yəni, ən azından şəhərdə bu maşınla gəzəndə hamı heç adını bilməsə belə, deyəcəklər o qırmızı maşına, o Azərbaycanın ən güclü dizaynerdir. Yəni, bu söz deyəcəklər də. Mükəmməl. Bu 3 il sonra onun qazancı olur. Mükəmməl. Adamlar var ki, həqiqətən öz komandasına bir komanda yoldaşı kimi baxanda o istərsəniz kollektivin özündə də bir simvoldur. Ailədir. Çünki demək olar ki, ən çox vaxtı elə burada keçirdirsiniz. Bütün günümüz burada keçir demək olar. Və bu komanda ilə tanış olmağa gəlmiş hal-hazırda. Hamını salamlayıram. Gəlin belə danışaq da. Hamı buradadır. Kim ən köhnədir də? Əndi neçə illərdir işləyir burada? Ən köhnə Vəfadır. Vəfadır. Vəfa xanım. Ən köhnə Vəfadır. Yəni, neçə ildir işləyir o cəhə, nə qədər var şey? 2 il, 2 il yarıma yaxındır yəni belə bizlə. Yaxşı, ondan sonra kimlər var? Ondan sonra da, misal üçün, Nazlı ondan sonra olub. Nazlı xanım, salam, necəsiz? Şəkkür edirəm. Yaxşı, gəlin, bir də yaxınlaşaq Nazlı xanıma. Bir balaca istəyirəm, sənlə bağlı məlumat alın. 50 deyəndir, aynı adı. Neçə müddət işləyirsiniz burada? Demək olar ki, bu şirkətdə uzun müddətli işləyirəm. Müdürümüz bizi çox başa düşən, hər tərəfli, çox rahat, stimul, işlərimiz çox asanlıqla gedir, çox yaxşı işlər bacarırıq kollektiv olaraq. Belə yəni. Bu sizin ilk iş yerinizdir, yoxsa bundan qabaq işləmiş? Yox, əvvəlki şirkətim, işlədiyim şirkətlər olub, amma yəni demək olar ki, sevdiyim şirkət budur. Niyə bura gəlmişsən? Əsas sual. Yəni, məsələ odur da. Əsas sual çünki kariyeram üzrə ən yaxşıların istəyirdim və məncə Azərbaycanda da nömrə 1 olan şirkət dizayn üzrə budur. Ay, maşallah. Suresu şirkəti evlərə, ofislərə və bir çox dövlət əhəmiyyətli müəssisələrə 100% təbii minerallarla zəngin, 19 litr və 0,5-lik qablarda su çatdırır. Hər birinizi salamlayıram gənclər. Mən Namazov Tural, Redesign Luxury şirkətinin sahibiyəm, memarım. Və bu şirkəti mən ilk quranda 3 il bundan öncə bir plazada çox böyük bir komandayla, 2 nəfərlik bir komandayla qurmuşdum, biri mən idim. Şirkətimiz müəyyən bir vaxtdan sonra amma ciddi böyüməyə başladı. Artıq gördük ki, iş çatdıramaz vəziyyətə gəlmişik və əlavə kadrlara ehtiyac var. Redesign komandasını dəvət eləmək istəyirəm. Buyursunlar, yəni mən onlara fəxr edirəm. Və təbii ki, bir binanın ən önəmli şeyi nədir? Bünövrəsi, bəli. Biz hamımız bir yerdə o binanın daşlarıyıq. Mən də onlardan biriyəm. Həyatda bir dəfə şanslı olmuşam. O da mənim sevgili həyat yoldaşım. O da mənim binamın bünövrəsidir. Onu da özəl olaraq dəvət eləmək istəyirəm. Keçək hamımızın yanınıza. Yəni biz bir hamımız birlikdə biz ailə olmağı bacarmışıq. Ailə olaraq sizin qarşınızdayıq və bir gün sizin hansınızsa birinizin bir çıxışınızı izləyəndə o vaxtlar Tural'ın danışdığı cümlədən həyatım dəyişib sözünü eşidə bilərəm. Təşəkkür edirəm hər birinizə. Kamera arxasında olmağı sevirəm. Ümumiyyətlə bir işin arxasında olmağı sevirəm. Öndə o qədər olmağı sevən insan olmamışam. Və bir yaradıcılıq varsa arxa tərəfdə olmağı çox xoşlayıram. Uşaqlıqdan olsa rəsimlə məşğul olmuşam, musiqi. Misal üçün mən gitar ifa eləməyi özüm öyrənmişəm, internetdən baxıb öyrənmişəm. Bu da Tural'ın musiqi bacarığı. Həqiqətən insan şahmat oynayır. Nə bilim, biznesə danışmıram. Şeir də deyirsən də? Yox, şeirlə deyirəm. Şeirlə deyirəm. Şeirlə deyirəm, qoqa, mən şeir deyəmirəm axı. Yəni, elə gedir də, hə, mən danışıram sənə də yavaş-yavaş. Bu insanın təqdimatı gedir də. Bugün bizim qonağımız Tural çox bacarıqlı bir insandır. Biz riyaziyyatçıyıq və rəsm bacarıq.
Riyaziyyatla rəsimlə birləşəndə bu onsuz da memarlıq edir. Ona görə avtomatik işimiz, atam da misal üçün konstruktordur. Amma onun işi odur deyən mən seçməmişəm bu sahəni. Tamamilə özüm sevib. Belə deyək də, məsləhət üzərində vatan verməyib bu məsləhət mənə ki, atam ümumiyyətlə elə bir insandır ki, misal üçün mən 6 yaşımda bir qərar verəsiydimsə, 6 yaşımda. Yəni, valideynim mənə deyirdi ki, sən yekə kişisən, sən özün bilirsən nə qərar vermək lazımdır. Yəni, bu cür yaxınlaşılır. Və həyatımda çox, belə deyək də, kritik qərarlar vermişəm. Hamısında sadəcə olaraq dəstəkləyib ki, sən eləyirsənsə və ya sən düşünürsənsə bunu, deməli düz düşünürsən, deməli fikirləşmirsən artıq da, yəni bu hərəkəti bilirsən nəyə görə elədiyini. Həmişə dəstək verir həyatın hər yerində. İxtisas seçimində deyincə, dedim memar olmaq istəyirəm. Dedi, sənin qərarındır, sənin həyatındır, necə istəyirsənsə. Turalla necə tanış oldunuz, necə tanışdığınız yarandı? Düz bu haqda həmişə mənə suallar çox gəlir, amma heç vaxt belə ətraflı danışmamışıq. Turalla məktəb illərindən tanışıq, ta balacalıqda. Düz Tural məni daha əvvəldə, mən onu tanıdığımdan da 2-3 il daha əvvəl tanıyıb. Amma indi məsələn dekabrın 27-si gəlir qarşıdan, bir neçə gün sonra tanışlığımızın 15 ildə tamamı İnşallah. Olur. Elə bilməm, həyatımın yarısından çoxunda Tural. Mənim həyatımın yarısı İlmir ilə keçib. İlmir həyatının yarısından çox. Mənim 30 yaşım var, 15 ilimi keçmişik birlikdə. Amma mən daha əvvəldən tanımışam da, mən 18 ilə yaxın tanıyam. Necə olur ki, sən onu 3 il bundan qabaq tanıdın? Mən onu gördüm, o mən görmürdü onda. Sən onda 3 il bu izlənmə prosesi gedib də, yəni 3 il izləmirsən də, yəni kənardan izləmirsən. Bir məktəbdə oxumuşuq da, hə, istərsəniz görürdüm. O necə deyil, bir platonik başlayır da birinci. Sonra nəsə alındı. Əslində o düşünürəm daha yaxşıdır. Çünki belə deyim də, məndə biraz qısqançlıq da var. Bəlkə də uşaqlığını görməmiş olsam. Hər gün Tural falan yaşlarında kimdən danışırdım, falan plan yaşında nə edirdin deyə. Zarafat bir kənara, münasibətlərin əslində əsas özəyi də dostluqdur. Məsələn, insanlar ailə qururlar, düzdür, sevirlər, ailə qururlar, amma bir nöqtədən sonra o ki, ailədə dostluq münasibətləri yoxdur, bir yerdə elə bilirəm qırılır, ya alınmır, bir-birlərini anlamırlar, başa düşmürlər. Bizim əslində şansımız da odur ki, biz həm də çox yaxın dostluq, bir-birimizin, belə deyim də, həmişə də deyirəm bu sözü, ən yaxın dostuyuq. Ona görə mənim, yəni, əlavə başqa kiməsə ehtiyacım yoxdur. Ən yaxşı söhbətlərim də onunla alınır. Onunla daha maraqlı vaxt keçirirəm. Nə bilim, kinoya belə gedəndə, oturub qarşılıqlı söhbət beləyəndə bu mənim üçün istirahətdir. Buranı hazırlayanda dizaynerlərimizin özləri hazırlayırlar. Yəni, mən onlara demişəm ki, öz rahatçılığınız üçün hazırlayın. Kefiniz necə istəyir? Qarışmamışam, yəni? Qarışmamışam. Mənim bir balaca otağım var. Yəni, o otağımı özüm istədiyim kimi eləmişəm, onu da mən istədiyim kimi eləmişəm, onu dizaynerləri öz istədikləri kimi eləyir, mən bəyənmişəm, belə deyək. Baxmayaraq ki, mən özümdə dizaynerəm, memaram. Bu ofisdə mən dizaynerlik, memarlıq etmirəm. Mən bu ofisdə nə edirəm, nə mənada etmirəm? Təbii ki, işə nəzarət falan bu, o öz yerindədir, amma yəni onların fikrinə qarışmıram. Onlar bir fikir bildirirlərsə, pis bir şey yoxdursa ortada, mən fikir bildirmirəm. Gerisiniz, onsuz da onlar öyrəniblər artıq, hər bir belədiyyədə iş axarında gedir. Stili, mən də stilimi tutublar, mən hansı fikirlər bildirəsəmsə onu da bilirlər. Ona görə burada mən dizaynerliyi, memarlıq eləmirəm, burada mən biznesin idarəsindən məşğulam. Həm bu qədər. Hər birinizi salamlayıram, xoş gəlmişsiniz. Bir Ol klubunun açılışını elan edirik. Biz istədik ki, bizim elə bir klubumuz olsun ki, burada biznes sahiblərinin özləri iştirak eləyə bilsinlər. İnşallah xeyirli uğurlu olsun, nə deyək. Biz tələbələrimizi tam təmiz başqa formada seçmişik. Bir sual vermişəm, sualı bilən uşaqlar götürmüşəm. Yəni ki, hansı ki, çox çətin sual vermişdin, yəni bu sahə ilə bağlı çox. Nihat 650 balla gedib. İlk sən tapmışsan o sualı. Hansı 10 dəqiqə müddətində tapmışdın. 10 dəqiqə. Belə bir formada göstərmişdim uzaqdan. Uzaqdan göstərmişdim, mən də əlimlə elədim ki, endir heç kəs görməsin. Heç kəs tapmadı, dedim bəlkə səhvdə özü-öz güvənim itdi, amma ondan sonra dedim ki, yox da göstərimdə düz tapmışam. Belə baxıra bilirəm, düzdür axı. Ondan sonra getdim, gördüm, düzdür. Lamborghini inşallah sənə qismət olsa, nömrəsini 650 qoyarsan. Yo, mən necə eləyəcəm? 222 qoyacaq. 222? Siz necə? 777. 777. Siz necə? 999. 999 yaxşıdır, həqiqətən. Yəni, yaxşı nömrədir. Hə, yəni, xoşuma gəlir rəqəm. Xanım, siz necə? Hansı nömrə ilə? Mən 777.
777. Onda şey dəyişəyini sürərsiniz ki. Ha, yəni həqiqətən nəyə görə mən deyirəm ki, bu nömrə məsələsi var da. İstərsən insan oca öz nömrəsini də qoymalıdır. Oca deməli ki, bu mənimdir. Yəni bu nəyisə əldə eləmək istəyirsə, nömrə mütləqdir. İndi kimsə fikirləşməyib. Fikirləşmisiniz nömrələri? Oca qabaqla fikirləşmişdi, hansı nömrə olacaq? Öz nömrəmdir, vuracağam. Ha, çıxardı vuracaqsan sonra. Su Allah. Şey indi Azərbaycanda ilkdir də mən dünyada kimi Lamborghini qoyan. Mən Lamborghini sürənlər axı qaldı. Dünyada da məncə heç şey yeni olmayıb. Dünyada da olmayıb. Yəni qeyd edirəm bu bir ilk dəfədir ki, ümumiyyətlə şirkətlər əvvəl çünki mən təkrarlanmağı xoşlamıram da nəysə. Eləməmişdən əvvəl biraz araşdırdım, gördüm belə bir şey eləməyə bilər ümumiyyətlə. İndi kimsə indi belə bir şey görübsə, haradasa eşidibsə, kommentlərdə yazsın. Ancaq ki tarixi ilə, yəni qaydası ilə də, yəni elə belə yox. İnanmıram tapa biləsiniz, ancaq ki bundan sonra təkrarlaya bilərlər. Ancaq bu bundan sonra olan bir məsələ olacaq. Mənim komandam azucanda bir nömrəli komandadır. Yəni ciddi mənada bir nömrəli komandadır. Onlar nə bilim misal üçün də ən keyfiyyətli işi, ən qısa müddətə, ən belə ideal formada çatdıran komanda yəni bu gördüklərimizdir. Gəldik Esmeralda'nın yanına. Hansı ki hədiyyə elədiyin atdır da, düzdürmü? Əli boş gəlməmiş. Əli boş gəlməmiş. Bunun hamısını yiyəcək yox, yoxsa hamısını? Amma qonaqlıq eləyirsən, daha halaldır. Amma qonaqlıq var da. Baxın. Mənə görən kimi bütün atlar başlayırlar burada, görürsünüz? Səni. Qızın hörüyünə bax dur, al. O boyu çatır, değil mi? Ya çatır. Ha, tamam. Atların bəziləri çıxıblar istirahətə. Esmeralda bu da, ha? Ha. Esmeralda. Esmeralda neçə yaşı var? Mən bir daha o bir saatları deyimə verim, gəlirəm. Siz söhbət eləyin. 11-ci ildə. Dünyaya gəlib 2011-ci ildə. Sən də bilirsən, bir ildir hardasa orada. Bir ildir bizimdir. Bir ildir. Bir il olacaq fevralda. Fevralın 14-ü hədiyyə eləmişdi Tural mənə. Aha, çox qəşəng. 2 dəfə çempion olub. Qaçışda. Onun görə mən üstünə, yəni bilməmişəm sürmək. Yəni indi də yox, çünki müəllimləri də deyir ki, yəni də təlimçilər deyir ki, professional olmalı sanki üstünə minəsən, yoxsa apararsan. Yəni Tural da yəni yox, o da mümkün. O da mümkün. Esmeral ilə Padrugas da gəlir. Esmeral Padrugas. Hə, yan qonşusudur. Josefina. Biz danışdıq ki, hər adamın özünə görə bir zövq, sən isə psixoloq olmalısan, onların işləyişdə. Birincisi, daltonikları necə işləyirsiniz? Rastıva daltonik üçün. Yox, çıxmayıb. Rəqib vurarsınız bir dənə burada. Sənə çıxıb? Qara ekran verərsiniz də, mən daltonikam. Yaxşı da. Dəqiq isə. Ha, məzələnmə də. Yaxşı, bura nərə gedir bu? Yox, elə görürəm. Amma onun, məsəl üçün, mən hamısını, mən bunu qırmızı görürəm. Ha, qırmızı da. Onu da qırmızı görürəm. Ha, yox, yaşılı. Yox, elə deyil. Amma məsəl arasındakı rəng fərqini görmürəm. Ha, başa düşdüm. No, onda onun da şeyi var da, yəni onun da növləri var da. Əlisi var, vəbşə konkret daltonik. Yox, mən həyatda 7 dənə rəng görürəm. Eyni rəng. Sən göstər bax. Çıxıb çox. Yox, xətirə demirəm. Mən prosta deyirəm ki, immuno bu iş o iş olduğuna görə bilirəm ki, istərsəm rəng olur. Olur, mənim kimi insanlar da gəlir. Yəni biz bildirmirik təbii ki, onun rəng körü deyilir də. Yəni daltonik rəng körüdür. Rəng kör olduğunu bildirmirik. Sadəcə onun istədiyi tonu tutar. Ancaq özü bilir də yəqin ki, özü bilir də. Xəbəri yoxdur da. O qədər insanlar var ki. Adam var ki, yəni qırmızını yaşılla dəyişik salmıyorsansa, məsəl üçün o cür daltonik deyirsənsə, eyni rəngin tonlarında yaş, şey. Yaxşı, onun piki, yəni məsələn, əlləsi var, çox qəlbi qırmızını şey, qar, yaşılla səhv salanlar var. Siz, o dərəcədə. Düşün maşın sürsən, qırmızının yaşılla səhv salanlar. Çornabelo görən var yoxsa necə? Onu bilmirəm. O bir də o maraqlıdır, bir də kommentlərdə yazarsınız. Şirə elə görür deyə. Çornabelo görən məsələn nəsə, məsələn, bunu elə bilir ki, çornabelo görür də, qırmızı rəngi yoxdur da. Uy da görünə Allah eləməsin, o nədir rəngsiz. Həyat rəngini görmür bu məsələn, yəni maraqlı söhbətdir. Kommentlərdə zəhmət olmasa yazın, bir də arada bir ən azından belə gözəl kontent çıxardırıq, yəni ki, belə əziyyət çəkirik. Podpiska olun, koment yazın, vabşı olar əla. Ay bala, qıraqdan su içmə demədim, a bala. Artıq bu cümləni övladlarınıza deməyə ehtiyac qalmayacaq. Bizim sizə şad xəbərimiz var. Övladınızın sağlamlığını düşünürsünüzsə, şəbəkə suyunun təmizliyini bizə həval edin. Necə ki bunu Dünya Karatesinin qara brilyantı Rafael Ağayev etdi. Ekskluziv sifariş ilə Türkiyədə istehsal olunan və Rafael Ağayevin adına həsr olunan Black Diamond su filtrlərini sifariş etmək üçün elə indi müraciət edin. Nəqd pulunuz yoxdursa, o da problem deyil.
artıq avadanlıqları ilkin ödənişsiz, faizsiz, komissiyasız. Üstəlik, daxili kredit şərtləri ilə, həmçinin müxtəlif taksit kartları ilə da əldə edə bilərsiniz. İndi zəng et. Kampaniya məhsul bitənə kimi etibarlıdır. Telefon 055-255-9989. Inline az. Ümumiyyətlə, maşın əvəzkarısan, bu bilirəm. Elə insanlar var ki, hansı ki onu soruşurlar ki, qardaş, nə sürür? İndi sual verim sənə ki, qardaş, nə sürürsən? Mənim öz maşınım G-Class'dır. Lord illəcə, Qalik. Yoldaşın maşını Porsche'dir, onu sürməyə daha çox xoşlayıram. Yəni, ha, Qalik onları çıxır ki, elə bir şey istirahat edir də, yəni düzdür. Yəni, indi hal-hazırda istirahatdədir. Qalikdən qabaq nə maşın olub səndə? Qalikdən qabaq Porsche idi. Porsche'dan qabaq nə olub? Ondan əvvəl Lexus'uydu. Ondan əvvəl Audi idi. Yəni, çox, mən... Zuguli, Volga, Zad, məsələn, belə şeyləri eşitməyəcəksiniz. Yəni, burada... Yox, eşitərsiniz, niyə eşitməyəcəksiniz? Zuguli olub. Zuguli olmayıb, məsələn, Kia olub. İlk maşım da Kia olub, sonra Emil olub məsələn. Hə, qardaş, normaldır da, bu 21-ci əsrin adamıdır bugünkü günlər. Bir də Zhiguli, Niva, Volga. Ax, yaşım yəni, yaşım azdır, 31 yaşım. Hə, mən dedim 23 yaşı var. 31 yaşı var, o dövr keçib də. Hə, istərsəməz bizim vaxtda, hələ mənim öz vaxtıma da yeni gələndə, mənim 38 yaşım var. Həmin sovet maşınları yavaş-yavaş ortadan bitən vaxtları idi. 98-ci. Mənim birinci maşınım Pajero olub, balaca. Pokemon. Pajero Io, ən birinci. Hə, Io. Çox maraqlı maşındır, o da bunun. Onlar özü də şey qədər, Rule Obis tərəfindən verir. Mitsubishi çox dözümlü maşındır, həqiqətən. Desələr ki, sürərsən, sürərəm. Ailələrdə necə oldu? Məsələn, atadır, anadır, məsələn, Turalı necə qəbul elədi? Ən maraqlı mövzular bunlardır. Bizdə də tipik Azərbaycanlı ailəsi, yəni çox insanda olduğu kimi. Belə deyim də, biz elə olub Turalına mən telefon falan işlətmirdim. Məktəbdə uzaqdan uzağa bir-birimizi görürdük, amma illərlə məsələn onu görmədiyim, illərlə bir-birimizdən xəbərsiz olduğumuz vaxtlar olub. Amma o ki, daxildə bir hissiyat olanda insan haradasa bilir ki, nə vaxtsa, nə formadasa qarşılaşacaq və onu içində özün verimi gözləyirsən. Əslində, o Turalın o daxilində olan mənə qarşı duyduğu sədaqət, sadiqlik məni ona məsələn daha da çox bağlayır. Evdə də əslində, biləndə Tural haqqında məlumat olanda ki, belə yəndə biz ciddi münasibətə addım atmaq istəyirik falan. Turalı tanıyandan sonra istər-istəməz evdə qız evi araşdırırdı, oğlan kimdir, ailəsi kimdir. Əslində, maraqlıdır. Sonra... Mən uşaq atasıya, mənim maraqlıdır ki, ata necə onu qəbul elədi, necə oldu? Tanıyandan sonra, araşdırandan sonra təbii ki, yəni gördü, savadlı, öz üzərində çalışan, çalışqan gəncdir. Turalı daha hazırda, məndən çox Turalı istəyir deyə bilərəm. Hətta siz zəng edin də. Mən zəng edin, deyim Tural haqqında. Yəni, belə bir şey olmamışdı. Desəm, o, atam... Çox maraqlı. Əvvəlcə deyin verilişdə ya. Yəni, siz deməmsiniz, bir promoyuna birbaşa sual durdur. Bir şey olsa, fəxrədinəm ya, istədiyinə vaxt, yəni məni soruş, deyəcək şey bəllidir. Əla. Ata, şey, qromkaya qoyum, deyək. Şey, Tural haqqında nə düşünürsən, fikirlərini bilə bir cümlə ilə ifadə eləsən, bilirəm, elə utanırsan, danışma. Nə düşünürsən? Nə barədə nə düşünürəm? Yəni, Turalın məsəl üçün necə çox istəyirsən, Turala qarşı düşüncələrin, nə hisslərin? Tural mənim balamdır, nə düşünəcəm? Nə nəfəsəlidir, şey deyəmək. Yaxşı, baba, çox sağ ol. Sağ ol. Gör, sənə təsərrüd adlandırıldım bu yaşdan sonra. Yəni, sizdə qardaşın var, yoxsa necə? Hə, var. İki qardaşın bir bacısı var. Ay, maşallah, hə, yox, iki qardaş bir bacısınız da, üç tərəf var. Üç, dörd oğlan. Dörd dənə. İki qız, iki oğlan. İki qız, iki oğlan. Mən deyəcəkdim ki, məsələn, bəlkəm, oğlan yoxdur deyə, məsələn, də indi alır ki, ata, məsələn, iki dənə qız var, üç dənə, bir dənə Tural özü də bir oğul kimi göstərib də, yəni o retk olan bir şeydir, düzdür ailələrdə. Ancaq insanın dediyindən bilinir ki, həqiqətən çox istəyir də, indi o bugünə kimi özünü elə göstərib həm işində, həm əsas bir də ki, bir ata üçün ondan gözəl nə ola bilər ki, yəni yoldaşı həqiqətən bilir ki, yəni bu odur da, bugünkü günləri hər tərəfdən öz, nə deyəcəyim, ata özü rahat olur ki, mən İtibarlı əllərdə. Məsəl var, bizdə deyir, kürəkən yaxşı olanda bir oğlun olur təzədən, kürəkən pis olanda qızın da gedir əldə. Elə bir şeydir. Düz məsəldir. Hər insanın özünə görə kumiri var. Sənin kumirin kim olur? Hər bir oğlan üçün, hər bir oğlan üçün atasıdır, birinci. Çünki biz onlardan örnək götürürük də, yəni onlar kimi. İndi mən baxıram, misal, balaca oğlum dediyim kimi, hələ tam o yaşı deyil, 3 yaşı yarımdan, böyük oğluma baxıram ki,
özümü mənə oxşatmağa çalışıyorum, mənim hərəkətlərim. Mən də həyatda əslində, məsələ üçün deyirdim, hədəf məqsəddə olmuşam. Bunların səbəbi elə ailəm olub. Mən özümü onlara sübut eləmək bir şey var idi içimdə də. Yəni, atam məndən fəxr eləsin, atam məndən fəxr eləsin. Yəni, düz anam həmişə fəxr eləyib, analar oğullarına fəxr eləyir. Həyatım sonuna qədər də, misal üçün, özümü atama sübut eləmə bir şey olacaq. Bəli, bugünə kimlərə sübut eləyirsən? Eləyirəm, hər hərəkətində onu fikirləşirəm. O da məndən işdən içə fəxr eləyir, amma heç vaxt demir. Həyatda biznes kumiri olaraq heç özünlə bəlkə xəbəri yoxdur. Ehtiram müəllim var, o mənim biznes kumirim. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz, xoş gəlmişsiniz, şəfa vermişsiniz. Xoş olsun, görürüm. Var olun, var olun. Tural qeyd elədik, birinci kumirim mənim atamdır, ikinci qaynatamdır və üçüncü biznesmen olaraq ehtiram mənim. Var olsun. buyurun. Keçək çay süfrəsi altından uzaqdırıram. Hər bir insanın arzu etdiyi ofisdə, yəni işlə bağlı və... Çalışmışıq. Və nə, burada sizin öz övgünüz də, buyurun. Çox sağ olun. Mənim gələn uşaqlarla ki, super ofisdir, yəni həqiqətən bu insanlarda o komfort yaradırdı. Çəklikdən sonra əyləncə güşəmiz var, ora keçərik inşallah. Sizi tanımamışdan əvvəl YouTube-dan məsəl üçün baxırdım, tanıyırdım oradan. Yəni, deyirdim ki, bir gün biznesmen olsam, belə biznesmen olaram falan. Yəni, onsuz da sahələrimizin bir kəşdiyi bir yer var da haraqsa. Keçən dəfə mən qardaşa deyirəm ki, möhtəşəm ofis açmışsınız. Deyir, sizdən esinlənmişik. Deyirəm, özüm də təəccüblü gəldi. Bizim arada mütəmadi görüşlərimiz olur. Bunlardan öyrənəsi çox şeyimiz var gənclərdə. Amma onlar da bizim təcrübələrimizdən faydalanır, mən elə düşünürəm və bizdə yaxşı alınır. Siz işi düsturuna görə düzgün apardığınız müddətdə müvəffəqiyyət mütləq gələcək. Təşəkkür edirəm. Allah razı olsun. Bəlkə biraz gec olar, bəlkə biraz tez olar, amma mütləq gələcək. Dost stolumuz var da bizim. Orada ən aşağı tanındığım insan 15-imdir. O uşaqların biri mənim... Müasir təhsil kompleksindəki sinif yoldaşımdır. Biri məhləli yoldaşımdır. Biri universitetdən bir uşaq tanıyırdım, onun qrup yoldaşıydı. Sonra biri yenə məhlə uşağımız olub, sonra çıxıb bizim məhlədən. Biri həmin məhlə yoldaşımın hazırlıq yoldaşıdır ki. Bugün o uşaqların, deyim ki, yəni hamısı da Kasusotdan gələn uşaqlardır. Bir uşaq var aramızdakı biraz da bizdən daha normaldır. Bugün birinin taksi şirkəti var, birinin reklam şirkəti var, birinin production şirkəti var. Biri Türkiyədə çox məşhur bir şirkətdə CEO olaraq işləyir və orada həyatını qurub. Mənim anam deyir ki, dostların olsun və sənin toyuğu dostların yola verməlidir. Uşaqlıqda ne, mənim 5 yaşından, 6 yaşından dostum olub. Yəni, bu gün də dostumdur, belə necə dost deyirəm, nəsə güllənin qarşısını özü atacaq dostlardan deyirəm. Yəni, o, yəni, səncə o qalıb elə? Qalıb əlbəttə, mənim qardaşlarım da onlar. Mənim ailəm və dostlarım var. Və o insanlar, misal üçün, bugün bizim yoldaşım təşkil sosial mediada səhifəsi var. Yəni, orada heç kəs bilmir, misal üçün, bizim bu dostlarımız var elə. Bizim bir ailəmiz olduğunu, məsəl üçün... Orada paylaşılmır, deyəm. Paylaşmır onlar çox. Biz yığışırdıq, otururduq, neyəcəyik? Nə iş görəcəyik? Mən çox maraqlıyırım ki, Turalın dostları kimlərdir? Tanış edeyim uşaqlarım. Tanış elə. Orxan, mənim universitet yoldaşım. Məhməd Əli mənim sinif yoldaşımdır, 50 deyək də qısaca. Teymur mənim blok, eyni blokda qalmışıq, Hafiz də məhlə yoldaşımdır. Bir illəri də deyim də, Orxanı 15 ildən çoxdur tayinəm. Məhməd Əlini 20 ilə yaxındır o üçün? 20 ilə yaxındır, Hafizi 25 ildən çoxdur tanıyıram, Teymuru da haradasa 20 ildən çoxdur, 22-23 ildən. Çünki o bizdə biraz yaşda balacaqdır, ona görə. Amma istəyəm, bunlar özlərlə danışsınlar. Biz ikimiz deyin işdə, reklam içində, reklam agentliyiz. Elə Turalla da bir yerdə reklamda işləmişdik, onun davamı olaraq da bu reklam işini qurduq. Yəni, o necə, yazılar da? Yox, reklam, hamı reklam deyəndə birinci bizdən soruşur ki, çap yeridir. Yəni, bu suallardan bir şey, çapla məşğuldur. Bizdə strateji reklamdır, biz daha çox strategiyasını veririk, ondan sonra reklamların çəkilişlərini edirik, rəqəmsal marketingini edirik, tədbirlər təşkil edirik. Hafiz, mən, onun qardaşı, biz üçümüz məhlədə bir yerdə belə deyək, oynuyordur. O necə, səndən neçə yaşlı kiçikdir? O məhlədə bir yaş böyükdür, Teymur bizdən çox kiçikdir. Qrafik maraqlandırır ki, neçədə durur, neçədə yatır, nə yiyir. Ayda məsələ ki, uğuru qazanan insan hamı üçün maraqlı olur. 6-da oyanıram, 7-də evdən çıxıram, 8-də məşqimdə oluram. Məşqim qutarır, səhər yeməyimi yeyirəm, kofemi içirəm, saat 10 tamamda işimin başında oluram.
Ev yeməklərinin üstünlük verirəm, şəkər yeməməyə üstünlük verirəm, çörəkli yeməməyə üstünlük verirəm. Evə gedirəm, yeməyimi yeyirəm, 15-20 dəqiqə yatmalıyam, yatıram, gəlirəmişim mən təzədən. O yatıb durandan sonra bilirsən səhər təzədən asılıb. Yəni mən ümumiyyətlə belə deyək də örnək insan olmağa çalışmışam. Bu tərbiyəmlə, mədəniyyətimlə belə deyək də, yəni örnək insan, amma həyat tərzimlə bir örnək olunacaq bir həyat tərzi deməzdim də, yəni. Çünki mənə görə uğura gedən yol bir dənə deyildir. Bir çox yolla gəlib çıxa bilərsən. Yəni tələbələrlə yenə görüşdüm. Mən ümumiyyətlə istəyərdim, fikri bildim ki, bu ideya olaraq necə oldu gəldi fikrə ki, məsələn, sırf tələbələr, yəni prosesin özü. Yəni proses bunu tələb eləmir. Proses nəyi tələb eləyir? Bura ofisdə, yəni burada tələbə hazırlamaq əslində bizim həm vaxtımızı alır, həm başqa işlərlə məşğul ola bilərik həm vaxtlarda. Amma mən istədim ki, gedək, oradakı fərqli uşaqları seçək və təlim keçək. Daha tez yetişsinlər. Bu nə? Çünki mən CV-lərə özüm baxıram. Mənə gələn CV-lərin hamısını özüm baxıram və görürəm ki, onların içərisində universitet bitiriblər, nə bilim, neçə il kursa gediblər, neçə il tutaq ki, haradasa işləyiblər, gəlirlər, görürəm ki, o zəifdirlər, nələrisə bilmirlər, nələrdənsə məlumatsızdırlar. Mən istədim ki, elə bir dizaynerlər yetişirək ki, hər şey barədə məlumat olsun. Dizaynerlər gəlirlər, neçəsini söhbət edirəm, görürəm ki, onlar hələ dizaynerin nə olduğunu bilmirlər. Bir nəfər gəlmişdi, mən onu axır Wikipedia-dan açdım, dizaynerin iş tələblərini onlara göstərdim ki, bunlar nələri bilməlidir əslində. Onlar fikirləşirlər sadəcə olaraq model yığa bilmək dizaynerlikdir və yəni görüntü yazılaya bilmək dizaynerlikdir. Bu deyil, yəni dizayner materialların hamısını bilməlidir, material cədvəlini ayrı verə bilməlidir, təmir prosesinin hamısından bələd olmalıdır, bütün ölçülər haqqında məlumat olmalıdır, ergonomik qanunları bilməlidir belə deyək də. Bütün təmirin və ya tikintinin qiymətini hesablaya bilməlidir. Yəni smeta. Smetasını çıxarda bilməlidir. Bir də ki, sən indi bunların hamısını işə götürəcəksən, yoxsa aralıq? Mən onu elə vurgulamaq istəyirdim ki, ola bilər bəzi şirkətlər götürürlər bunları ki, yetişdirib özləri üçün çalışsınlar. Mənim heç elə bir məqsədim yoxdur. Ola bilər ki, yetişsinlər, sabah üçün özlərinə şirkət açsınlar və ya gedib başqa bir şirkətdə işləsinlər, mənə fərq eləmir. Mənə maraqlı olan o ki, savadlı dizaynerlər yetişsin. Sadəcə bu mənim belə deyim də, bir həvəsim də özüm də eləmək istəmişəm deyə deyirəm. Mənim ofisimdə işləyən dizaynerlərim məndən yaxşı olsunlar, məndən yaxşı şirkət qursunlar. Bizim ofisimizdə bir çalışanımız var, onun özünün şirkəti var. O bizim şirkətdə işləyir. Yəni, az bucaqda neçə nəfər misal üçün şirkətinə, hansısa şirkətin rəhbərini işlədər. Qorxaraq, bizdə belə bir şey var. Mənim sirlərimi öyrənəcək, mənim şirkətimi öyrənəcək, heç bir problem yoxdur, eləsin. Bizim sahənin gözəlliyi budur. Yəni, az bucaqda dizaynda təmirdir, tikintidir, memarlıqdır. Bu şey də o qədər belə geniş bir bazardır ki, heç kəs bundan çəkinmir. Yəni rəqiblər də aiddir. Heç kəs bundan çəkinmir. Yəni ona görə deyirəm ki, bizdə rəqabət deyilən şey olmur. Ancaq pis məqamlar da olur da. Məsələn, bu günləri nələ bir şey olub belə bir şey. Bizsiz ola bilər məsələn maddi məsələn çətinliklər falan da təbii ki, bəzən məsələn düşünülər olmur, amma hər etapda yəni insanların keçdiyi bir period var. Təbii ki, onlar yəni bizdə də olub, yəni olacaqdır. Həmişə hər ailədə olur. Amma həmişə onsuz da həmişə yəni gəlir gedir də bu normal bir şeydir. Maddi çətinlik olsa da bir-birimizə mənəvi dəstək, mənəvi çətinliklərimiz belə deyim, yəni dediyim kimi o ki 15 illik bir tanışlıq var deyə, yəni bizim aramızda bəzən deyəndə doğrudan inanmırlar, amma belə deyim də söz-söhbət nədənsə deyərəm məsələn Maksimum, ey Tural, bunu niyə belə elədin, bu deyə, Tural deyər, eləymiş, niyə bunu belə eləyirsən falan, yəni bu formada. 15 il əvvəldən sözümüz var, nədir sözümüz demiş? Həmişə bizə əvvəldən özümüzə söz verib ki, heç vaxt belə nə olursa olsun belə, heç vaxt küslü yatmayacaq. Yəni nə olsa da günün sonunda biz mütləq barışmalıyıq. Yəni nə qədər Maksimum sizin küslüyünüz davam edib? Doktor düzünü. Elmiran nazına qədər çəkərsə, yəni nə qədər çəkir Maksimum, nə qədər? 1 saat, yarım saat, 15 dəqiqə. Vallahi halal olsun. Yəni amma bir şey var, mən sakit olmam. Hərəkət eləməyib. Məsələn, Allah eləməmiş. Hər hansı bir, yəni Allah göstərməsə. Məsələn, xəyanət görsə kimsə, ya başqa bir formada bir şey görsəm, onu yenə də deyirəm, əmin ola bilmərəm ki, bəlkə ayrılaram, ayrılmaram. O elə bir şey insanın başına gəlməyib. Bax, heç vaxt demə. Yəni negativ söhbətlər. Yəni nə deyirəm? Elə ancaq o olsa, mən məsələn onu bəlkə də öz daxilimdə ona bağışlamaram belə. Amma qalan
yəni küsülüyümüzə bir olacaq bir səbəb yoxdur. Küsülüyü səbəb deyim sizə. Elmira yuxudan durur, yuxusunda nəsə görmüş olur, onsuz da küsür məndə. Onsuz küsürəm olur. Bir saat falan danışmırıq yəni mən. Nazından oynayıram mən də ki, yaxşı bir də eləmərəm zəhmət məsəl üçün. Yəni görün də, real həyatda heç nə görmür. Reallıq olaraq. Ancaq yuxuda nəsə görəndə, yəni sən həqiqətən də həmin günü şokda yaşayırsan da, yəni sənə bir şey deyim. Biz bir dəfə bunu biz bir dəfə bunu Instagramda paylaşdıq. Bunu eləyən nə qədər qadın var imiş, yəni. Yəni eyni şeyinsə dalaşan nə qədər qadın. Memarlar, dizaynerlər ilk olaraq yəni psixoloq olmağı bacarmalıdırlar. İnsanlarla çünki biz necə deyim belə sifarişçi ilə çalışırıq da, müştəri deyək lorad desək. Ona görə onlarla ilk danışıqda, ilk 5-10 dəqiqədə o insanı türklər demiş, çözmüş olmalısan artıq. Tam olaraq bilməlisən ki, bu necə bir insandır, səndən nə istəyir, bu insan necə bir evdə yaşayacaq. Rənglər nə olmalıdır? Rənglərlə bağlı sifarişçidən biz məlumat alırıq, bununla bağlı məlumat verirlər. Amma belə deyək də, həm gündəmi bilirik hansı rənglərdən istifadə olunasıdır, həm də ki, biraz söhbət eləyəndə o insanın artıq hansı rənglər bəyənəcəyini də bilirik, təxmin eləyə bilirik və əlavə olaraq da özləri məlumat verirlər. Dizayn hazırlandı, verildi. O həmin o dizaynda olduğu kimi də 100% çıxartmaq söhbəti var da. Başa, yəni bunun aksesuarları var, bunun Bunun yəni dizaynın bir tərəfi, çətin tərəfdir də bunun qurmağı. Bəs güclü dizayner niyə deyirik? Bu güclü dizaynerlər o materialları, məsəl üçün tək sanuzel aksesuar işlədib hər hansı bir aksesuar. O aksesuarın satışda olub-olmadığını bilir. Yəni əgər bizim evdə işlətdiyimiz elə bir şey ola bilməz ki, biz onu Bakıda alıcını tapa bilməyik. Və ya müştəri hər hansı bir şey istəyərsə ki, məsələn, mən bu cür lüstr istəyirəm, onu bir məlumat veririk, burada yoxdur. Sifariş versək, 4 aya gələcək, 2 aya gələcək, 1 aya gələcək deyə məlumatını veririk ki, xaricdən alınmalıdır bu. Yəni, bu formada işləyir. Yəni ki, hansı dizayn verilirsə, o stok deyilən bir şey var da, ən azından özünüzdə də olmasa, bilirsiniz ki, harada məsələn var. Əlbəttə, biz hamısının yerində, bizim mühəndislərimiz var, sahədə işləyən mühəndislərimiz də var ki, dizayn bitdikdən sonra, ta ki, bitmə ərəfəsində və ya başlayanda lazım sualları onlarla dizaynerlərimiz məsləhətləşirlər, ya bitən sonra deyirlər ki, bax, bunu bu cür eləmək olmayacaq, bunu dəyişdirək deyən. Belə deyək, sahə ilə birbaşa yəni, kontakt olduqları üçün, özünü tanıyırsan, Ülvi mənim köməkçim, mənim ki, burada. O sahə ilə birbaşa kontaktda nə lazım olsa uşaqlara o məlumat verir və onun üzərində işləyir. Ona görə bizim elə bir işimiz olmur ki, onu bizi reallaşdıra bilməyik. Qardaş, bu nə əziyyətdir çəkirsən? Nə vaxta qədər evə su daşıyacaqsan? Biz necə eləyim, qardaş? Problemin həlli buradadır. Gəl mənim. Black Diamond ilə suyunuzu evinizdə özünüz istehsal edin. Həm su daşımağa son qoyun, həm də keyfiyyətindən tam əmin olun. At almamışdan əvvəl başladıq axtarmağa. Mənim bir köməkçim var, onunla bir yerdə. O at barədə bilmir, mən də at barədə heç bir məlumatım yoxdur. İndi işimizdə at professional olmuşuq. Əvvəl rənginə görə qara rəngdə at almaq istəyirdim. Yəni onunda mənə atın qəşəngi, məsəl üçün rəngi, məsəl üçün belə şeyləri gəlirdi. Sonradan öyrəndikcə bildim ki, yox, atın rəngi deyil önəmli olan, təmiz başqa bir şeylər var. Xarakteri, atası, anası kimdir, babası, nənəsi kimdir, onları bilməlisən. Deyə görsən burada atasının, anasının adı yazılır. Hamısında bax, atasının adı, anasının adı və nənə babalar. Adı Korqut. Korqutdur. Şey, anası da Okyanusun qalibidir. Sən həmin o vizyonu fikirləşdiyi bu gün əldə edə bilmisən? Baxın, 2 il bundan əvvəl özümə velosiped almışam. Yəni, uşaqlıqda velosipedim olmuyordu yəni. Yəni, mən istədiyim, arzuladığım nə varsa yerinə yetirən insanam, yəni eləyən insanam. Tutar ki də, yoldaşıma deyirdim ki, indi oradan baxır. Yoldaşıma deyirdim ki, dünyanı gəzmək istəyirəm. Yəni, belə bir uşaqlıq arzum olub. Yəni, qərarda, durduğumuz yerdə qərar verə bilən yəni. Ha, davay onu gələn nəsələ çıxaq gedək. Yəni, bu cür dünyanı gəzməyə başlamışıq. Yəni, adi bir fikirlə də yəni. Ha, ölkələr, misal üçün, elə ölkələr seçirik ki, gedəndə. Yəni, mən ona deyirdim ki, bir insan niyə gedə bilər Nairobiya? Nairobiya, misal üçün, Kenya paytaxtıdır, Nairobiya. Nəyə görə, bir kinoya baxırdım, kinoda rolun adı Nairobi idi. Maraqlı gəldi. Girdim biraz baxdım, dedim mən bura getmək istəyirəm. Orada nə olacağını da bilmirdim, yəni düzdə araşdırdım, getməmişdim. Amma getmək istəyirəm, çıxdım, ora getdim. Bir şeyi sadəcə olaraq istəyirəmsə, ondanca gedirəm. Bu şey imkanla bağlı bir şey deyil, yəni 200 manatlıq bir velosiped almışam özümə, 300 manatlıq indi hər nədirsə də. Yəni. Bu sadəcə onu eləmək istədiyim üçün eləyirəm. Yəni, deyirsə, bir hədəfləri seçib dalınca getmək mənasında.
Yəni bugünkü günləri ən böyük məqsəd nədir? Lamborghini-dir, yoxsa necə? Mən hamama görəkən. Zarafatsız. Hamı. Aa, mən başa düşdüm. Yəni mən bu gün indi başa düşdüm. Yəni biz Lamborghini burdan yığışdırsaq. Məsələn Lamborghini yoxdur da. Tam səmimi sual, tam səmimi. İndi Tural bəy burdadır deyə ona görə demirəm də. Yəni həqiqətən Lamborghini-ni məsələn yığışdırsaq, işləyərdinizmi? Bəli. Məsələn Nərgiz xan biləm ki, gəlməzdim. O yerini ora seçib ki, özünü orada içəridə təsəvvür eləyib. Ümumiyyətlə sürən olub onu yoxsa necə? Əlbəttə bizim sürüblər onu. Gəlin göstərim də sizə. O Lamborghini sürüblər. Hamı sürüb yoxsa necə? O dövrdə Lamborghini bura salınmamışdı əvvəl. Burada olan uşaqlar sürüblər. Hamı tezdir, hətta... hamı tezdir eləyib. Qardaş sürmüsən? Qaqaş bir sənə indir, bəli, yəni, inşallah, inşallah sürərsən Allah qoysa. Birdən sən uçsun, inşallah, uçsun qardaşım, uçsun da, indi bu veriliş, yəni bu verilişi də məsələn, sənin üçün bizdən yaxşı bir dənə rolik yığarıq, necə Lamborghini-yə düşürsən, eləyirsən, birinci yanında da mən olaram, bir, yəni əzindən sən sürərsən, mən də böyründə oturaram. Çünki bilsən o emosiya var idi. Yox, ay qardaş. İnşallah, inşallah. Maşın oraya qoymamışdan, Ağşəhərdə alınarsa bir kurs sürə bilərəm, uşaqlıq arzumdur. Elmar, niyə sürmürsən ki? Sürə bilərsən təbii ki. Yəni, bura... Qardaşım, indi bunlar da çıxıb deyəcəklər ki, mən də istəyirəm nəsə. Mən sizə maksimum nə, 07-dən 06-dan indi də indi aydın məsələdə, inşallah. Qismət olar, yenə deyirəm, Lamborghini çəkməyə gələcək, elə biz bir kuruq, yəni dala qabaq eləyərsiniz, baxarsınız, necədir? Ancaq həqiqətən çox gözəl bir stimuldur da. Rəngi necədir? Qırmızı. Rəngi kimlər açılıq var rənglə bağlı? Qırmızı, qardaş, qırmızı nətərdir? Problem yoxdur. Əla. Sən neçə vaxt işləyirsən burada? Mən ən son aramıza qatılan. Yox. Səndən sonra gələn olub, ən son qatılan. Ən aydın məsələn Lamborghini sürməmisən, sən deməli ən sonda qatılan. Avtomatik mən bura gələndə Lamborghini bilmirdim. Bilmirdim. Aha, əla. Biləndən sonra ümumiyyətlə mən məsələ hansı ki, mən burada yerimdə işləyirəm ki, mənim öz şirkətim olduğu halda. Sən barədə danışmışıq. Sən barədə öz şirkət, mən siz məlumat vermişəm. Öz şirkəti ola bizim o. Siz təsəvvür edin ki, Tural bəy necə rəhbərdir ki, mən özüm şirkət rəhbəri olaraq onun rəhbəriyyətini istəyirəm. Yox, mən burada bizdə bax. Sizə bir şey göstərim, kameraları birdən çevirin. Buradakı stol, yəni dairəvi olması yəqin ki, bir... bizim çünki aşağıda bir iclas stolumuz var. Amma yuxarıdakı stolumuz dairəvidir. Yəni, bunun bir mənası var burada. Yəni burada hamı bərabər hüquqludur. Yəni burada görüşürük biz görüşlərimiz keyfiyyətində. Super. Yəni sənə halal olsun. Həm Tural bəyə halal olsun, həm də sənə də halal olsun ki, yəni bu yəni mən ilk dəfədir belə bir şeylə qarşılaşıram ki, hansı ki, məsələn də indi rəqib demirəm, ancaq ki eyni işdə işləyəsiniz, ancaq ki bir yerdə işləmək. Ümumiyyətlə Tural bəy. Amma mən demişəm də özünüz də görərsiniz. Burada açılışda da söz vermişdim. İndi bu gün burada uşaqlar, əlavə də uşaqlar olacaq burada. İnşallah ki bir gün hamısının şirkət açılışlarının lentini kəsəcəyik bir yerdə. Bu qurulan dostlarla olan işi nə qədər bir yerdə işlədiniz? Birisi necə olub? Bizim birimiz getmişik bir şirkətə və məsləhət görmüşük ki, misal üçün də komanda gəlsin. Komanda misal axtarıblar ki, kreativ kimisə lazımdır, kreativ direktor lazımdır. Misal üçün məsləhət görürük ki, dostum var, kreativ insandır. Misal üçün bu sahəni bilir, gəlsin ona. Production lazım idi. Ha, productionda bizim dostumuz var, bu işi bacarır, gəlsin. Deyirəm, bu gün həm uşağı production şirkəti var. Yəni orada da işləmək biz, yəni komanda kimi, həm praktika biz artırdı, həm də yəni istər-istəməz uca bir var teoriyada yığışıb. Yox, praktika üçün demədim. Sadəcə olaraq yəni neçə dənə dost qurğu var ki, yəni hamısı eyni yerdə getmiş istəsində. Yəni bir otağın içində hamımız bir yerdə işləyirik. Ayrıla da bilmədik bir-birimizdən. Bu gün məsəl üçün üç dostun bir hərəsinin ayrı-ayrı şirkətləri eyni şeyə yığıblar, yəni binaya yığıblar. Şey eləyə bilmirlər. Ayrı-ayrı da qalır. Amma var kimsə dostlarına yoxsa? Yox, bu binada təkəm. Ancaq belə bir yerdə yığışıblar. Bu bina Ehtiram müəllim binasıdır da. Yəni oradan o məbəsə gəlir. Yəni o fikirlə yəni gətirib çağırdım səni. Buyur qardaşım, biləm ürəyin dolu, Turalla bağlı. Ürəyin dolu deyəndə ki, uşaqlıq elə hamımızın bildiyi kimi keçirdi. Amma Tural daha aktiv idi. Məsəl üçün, bir misal gətirir nədir. Uşaqlığımızda bəlkə də hamı baxıb da bu kümaya, Yamakasi deyilən bir küma var idi. Yamakasi. Başka divanıza dırmaşıb eləyirdilər. Nəşdə, Tural, mən, bir də o 8-ci zamanda olan dostumuz var idi bir dənə, hansı ki dövlət işində işləyən. İndi üzünə vura bilmir, utanır. Amma bizdə o şey yoxdur, kompleksimiz yoxdur deyə danışırıq hər yerdə. Tural dedi, məni videoya çək. Bizim evin yanında bir park var idi. Oradakı bir daşın üstündən geriyə salto vuracaqdı Tural. Bu videolar indi? Heyf. Çox heyf. Sən indi daşlısı bir dənə salto vuracaqdı indi?
bak bunu bir de vurabilirim. Yani, yok. Ama niye vurmayacağım onu da açırdayım. Arkadaşlar bir 5-6 il travma yanandı diye Tural o şey eləmədi birden. 5-6 il travma? Yaman... Yok, mənəvi travma, fiziki test kesti. Mənəvi travması. Son dəqiqə çəkdi. Fiziki... Yok abi, 1-2 gün çəkdi. Qafın hamısı emin oldu. 10 dəqiqə çəkdi de, hamısı oradaydı. Mən 10 dəqiqə görmədi. Yok, görməmə yok. Bir haradasa bir həftə insult kimi fırlandın da, sən boynun belə idi. Mənlə xaricdə olaram tutaq ki, buradan videolar atırlar ki, içəri dağılır. Allah. Bu səhərlər yəqin bu işıqları qururlar burada, diskoteka apalası. Nə vaxt istəyirlərsə, gün ortada keyflərini istəyirlər. Bu əslində bu sistemdir. Bu əslində bizim də şirkətimizdə, o vaxt Amerika şirkətində səhər tezdən 9 tamamda bizdə o işçi sayı çox idi. Qoyurlar, ha. Hal olsun. Mənim xoş istirahatlar, mənim komandam hər şeyə layiqdir. Ondan da artıq öyrənəyəm. Halal olsun. Həqiqətən bu yaxşı motivasiyadır oynamaq, o istərsəm insanda o enerjini artırır. Bizim uşaqlar işə gəlmə saatlarını özləri seçiblər. İşə çıxma saatlarını özləri seçiblər. Yəni mən qərar verməmişəm. Sadəcə olaraq misal üçün mən xoş deyil ki, probkada vaxt keçsinlər. Yəni demişəm ki, probka qurtarandan sonra kimə hansı saat uyğundur, o saatda gəlin və ya tez gələn var, məsələn daha tez çıxan var. Probka qurtarmayanda, taş qurtarmayanda o necə olur? Belə də olmur. Bizdə su istifadə yoxdur. Yəni o həqiqətən o çətin məsələdir. Yəni o sənin özündən çox şanslıdır ki, insan onu yəni istifadəyə çevirməsin də. O da burada bilinir. Yəni, belə insanlar deyil. Üzlərinə baxın, hamısı. Özə mən 100% bilirəm ki, məsələn iş vaxt saat 10-da başlayırsa, belə diskotek olan 9-dan gəlirlər, biraz tez gəlirlər. Davat 11-də gəlirlər, 12-yə qədər diskotek. Məsəl üçün mən çertyojnik olanda mən planı işləyirdim. Göndərirdim, gedirdi checker deyirlər, yoxlayan insana. Checker yoxluyurdu. Üstündə qeydləri yerdə göndərdi, təzdən o düzəlişləri yerdə, təzdən göndərdim checkerə, checker yoxlayırdı, geri göndərdi, düzəlişləri yerdə, gedirdi checkerə, okey idisə, gedirdi approve-a, o şey işi təsdiqləyəcək insana. Yəni hər xırda şey... O insan yenidən qeydləri yerdə göndərirdi mənə, düzəlişləri, yəni düşün neçə dəfə bu keçirdi. Proses gedirdi. Proses və ondan sonra sahəyə gedirdi, çünki millimetr üstünə işləyirdik. Eyni şeyi burada tədbiq edirik. Bir işlənilir, yoxlanılır, yoxlanılır, sonra təsdiqə gedir, təsdiqdən sonra sahəyə gedir, yəni bu formada edirik. Bizim uşaqlar özləri, yəni soruşa bilərsən də, yığdıqları işə heç vaxt fikir bildirməmişəm. Yəni nə mənada? Mənfi fikir bildirməmişəm. Mənim özüm onların işinin bitməyini gözləyirəm ki, bitsin, mən gəlin baxım və elə həvəslə baxıram da, yəni balit edirəm. Ancaq belə yəni olub ki, məsələn, əsəbi danışmırsan, nə bilim, kompüter açıbmırsan. Yox, əsəbi danışar. Yəni hər şey olmayıb da. Yox, ola bilməz. Ha, yəni hal olsun. Yəni bugünkü günləri yəni çox amma gülür oradakı. Yəni hamısı sizin kimi deyil də yəni. Yəni amma mənim kimi mən necə varam eləyəm. Daha indi daha elə də qəbul eləməsiniz. Bu bizim işin, yəni ofis tərəfində bir də sahə tərəfi var. Sahə tərəfinə olur əsəbi danışdığınız anlar olur. Çünki burada yaradıcılıq işi görülür. Burada əsəbi danışa bilməzsən ya sahədə. Sahədə səbəb. Bax məni qınamasınlar da. Bu məndə həm sahədir, həm də yəni ofisdə yəni, onda deməli mən düz işləyirəm də başa. Yəni bilirsən sahədə də oluram, ofisdə də oluram. Mən toyum olanda, mən bir dostum var. Ona çox zarafat edirik, biraz belə fərqli düşünən uşaqdır. Toyumuz oldu, lift belə düşür. Baxıram ki Hafiz dostuma, baxıram ki Hafiz ağlayır. Belə-belə yaş gəhərdə yox. Yəni sonradan deyim, sən niyə ağlayın? Deyin, nə bilim, fikirləşin, evlənsin, az görüşəcəyiz. Yəni, elə bir bağlı uşaqlar olmuşuq da birimizə. Yəni, adam dost adam üçün ağlayar toyunda. Yəni, mən birinizə 5 dəyəm. Belə çox fərqlidir. Həqiqətən, hər birimizə halal olsun. Xaricdə çəkiliş doğru bir də görürsən, yemək yeməlidir, 10-15 dəqiqəcəyim vaxtımız var. O qədər də fərqli yeməklər yeməyi sevən insandır. Misal üçün, mən heç vaxt eksperiment eləmirəm də, yəni yemək, makaron. Bilirəm, dünyanın hər yerində eyni şeydir də, yəni eyni formada da olur. Şey, pizza, misal, margarita pizza, risk alıb başqalarını da yemirəm də, margarita. Şey, nədir, xəmir üstündə pomidor yumurtadır da, yəni budur. Elmirə fərqli-fərqli dadlar sifariş edir, dadını da bəyənmədisə, deyirəm 10 dəqiqə vaxt cəyəm, o qədər vaxtımız var. Dadını da bəyənmədisə, qalır ac. Yemir ondan sonra onu ki, yəni sırf qarnım doysun, yəni yemək yeməyəcək heç vaxt. Yəni o insanın özünün şəxsi keyi var da. Biz kişilər xoşdur ki, qarnımız doysun da. Yəni biz o deyirəm, bu necə dadır? Doğma, o gün doğma nə qədər fərqli ola bilər? Hamısı standart. Deyirəm, necə yəni o hərə bir cür bişirir. Kartoşka qızartmasını belə adi. Sizin hansı ölkədə onların milli mətbəxi xoşdur? Belə deyim də, məsələn, Afrika ölkələrində risk alıb onların milli yeməklərini hə yeməmişik. Amma məsələn Misir mətbəxi ikimizin də damaq dadımız, ədviyalarında sevdiyim üçün Misirlilərin belə deyim, özünün o ədviyalı ətləri falan olur, Tural da çox sevir, düyüləri olur xüsusi, onları bəyənmişəm.
Atam misal üçün dövlət işçisi olub, təmiz başqa bir sahədə. Məsələn, idarə etməni atamdan öyrənmişəm. Bugünkü gündə məsələn komanda yoldaşlarımızla danışarsınız, onlar sizə deyərlər ki, yəni hansı formada iş idarə edirik? Yəni bilirəm ki, hamısı bu idarə etmədən xoşbəxtdirlər, bir problem yaşamır bu barədə. Tural bəylə fikrinizi deyər zəhmət olmasa. Hər şey çox yaxşıdır, hər şeydən çox razıyam. Heç vaxt düşünə bilməzdim ki, burada praktika keçmək mənə qismət olar. Yəni çox müsbət fikirlərim. Şirkət açmaq, şirkət işlətmək qıraqdan hamı istəyir. Ancaq onu idarə çətin olduğunu bilmirlər. O içi bizim. Biz verərik. Qazı verərsən, gedər şirkət açsa sonra gələr ki, qardaş, nə edəmisən sən məni? Vallahi deyirəm. Qaynatan biznesmen olub, ondan öyrənmişəm. O da ilk başlarda hətta deyim ki, nəsə məsləhət verirdi. Məndən böyük kim olur olsun, nə məsləhət verir versin, hörmətindən həmişə yəni qulaq asıram. Amma tətbiq eləmək söhbəti var ki, hər şeyi tətbiq edirsənmi də? Yəni onda fikirləşirdim ki, məsəl üçün yaşlıdır, bəzi şeylər ola bilsin. Səhv bilir, indi başqa cür işləyir sistem falan, məsəl üçün internet əslində yaşayırıq bu cür falan. Amma görürdüm ki, praktikada onun dediyi şeyə gəlib çıxıram. Eləyirəm nə isə, səhv olur. O da vaxtında bu mənə demişdi. Yəni nə deyibsə o deməli, o praktikada görürəm. Təsadüfən biznesmen olmayıb da, o bu yoldan keçib. Ki özü də deyirdi bunlar. Siz indi belə fikirləşirsiniz, amma mən bunu gedib gəldim yerimə samolyotla gedib qayıdacağam. Yəni hə. Ondan onu öyrənirdim. Asım, bir dənə zəhmət olmasa mənim otağımdan kaşokumu götürüb gələ bilərsən. Pul verəcəyəm hər kiməsə. Yox, başqa bir şey deyəcəm. Sizcə kaşokda nə olacaq? Bir dənə kommentlərdə yazın. Bütün idarəçiliyi ilə məşğul olan, şirkət olan, hamının kaşokunda olan şeylər. Ha, yəni başa düşdüm. Yəni adi məsələ də altdan alacağız ki, pul. Hələ fikirləşirlər də yəni. Yox, dəxli yoxdur. Dəyə gəldi. Biznesmen pul olur işte, şeydə olur. Həmin o kaşok. Euro, dollar. Yox, özdə biznesmen nə qədər böyük kaşoku varsa göstərim sizə. İdarəçinin nəyi olur? Pulu yoxdur. Yəni baxıram burdan görə pul yoxdur. Həqiqətən pul yoxdur. Bu ayda 6 dənə içə bilərəm. Ən güclü ağır kəsicidir. Bu ürək ritmlərini tənzimləmək üçündür. Qardaşım, bunları mən də belə içsəm, bunlarla işim olmaz da. Sən atırsan bunu o, bütün günü. Bu başqa ağır kəsicidir. Bunu hər gün içə bilərəm də. Yəni bu o çox ağırdır. Onu hər gün içə bilmərəm. Mən davleni dərmanım onu. Davleni dərmanı. Al, bu da pul. Bu da pul, mənim pulum. Yəni biznesmen. Sən kaşroka baxanda görsən pul azdır, dərmanlar yadına düşür. Gözlə, hə, mənim davleni dərmanım hardadır görürsən? A, qardaş, mənim indirə kimi verilişdə belə bir şey olmamışdı. İçində mən sən desəydin ki, mən içində nə çıxacaq? Allahım da olsun, heç vaxt deməzdim bir dərman. Ona görə dedim ki, bir maraq saxlayaq da. Mən dedim pul deyər, nə bilim nəsə deyər də, içindən nə bilim akula çıxar da, nə ilanza çıxmağına hansı bir şey inanardım. Ancaq dərman söhbətini, bir az da sən dərman düzdür. Dərmanı, qardaş, mən bu dərmanları içsəm, bütün günü bulanı bizim necə verilir, nə oldu bunu? Heç gözün işin olmazdı da. Yenə stres keçirsən, yenə əsəbləşsən, misal, pul səsin çıxmır da, daha sakit olursan, içində olur olsan. Yəni özündə yaşayırsan da bunu. Özündə yaşayırsan. Yəni problem yoxdur. Mən indi bu belə şeylə... Çox adam elə bilir ki, bu qol gücü nə axıcı, amma qol gücü deyil. Qol sadəcə istiqaməti bəlirləyir. Sadəcə əl darağının əzələsi ilə tutursa, geridə qalan qüvvə bədənin çəkisi ilə. Sizin hobilərinizdən biri buradır. Golf oynamaq. Golfun özüdür. O fikir olaraq golfla bağlı kimdə yarandı ki, gedib ilk dəfə golfa? Bizim belə zövqlərimiz ortaq olur bu şeydə. Sizə bir hekayə danışım da, yəni bir xəstə olur. Deyir ki, mən ölüyəm. Özünü ölü hesab edir. Yəni buna gəlirlər ki, bəs sən ölü deyilsən. Bax, ölü misal üçün də gəzə bilməz, dir yoxdur. Yəni hər cür izah ilə başa düşmür. Axırda buna bir gəlir ki, bəs ölü səncə qanaya bilər? Dir yox, ölü necə qanasın? Onun barmağını bir dənə balaca bir iynə batırır, qanayır. Baxır o qana, deyir ki, ölülər də qanayırmış. Yəni bu adam heç cür sən bunu sübut eləyə bilmirsən. Qanayanda belə deyir ki, onda ölülər qanayırmış. Yəni indi orada deyirsiz o kommentləri yazır. O kommentləri yazanlar təbii ki, mən həyat hekayəmi böyrümdə yaşamış olsaydı, yenə onu deyəcəkdi onsuz da. Yəni ona görə elə bir şeylərə fikir vermək lazım deyil ki, zaten mənim tipli həyatı yaşayan insanlar artıq o şeyə belə deyək də o
aydınlanmaya gəlib çatmış olurlar ki, tanışsınlar da. Mən 50 illik, 60 illik, 40 illik, hər nə qədərsə bir ömrüm var və kiminsə nəyisə danışması mənim ömrümü niyə formalaşdırmalıdır, mənim həyatımı niyə formalaşdırmalıdır? Gələk bu günləri, məsəl üçün bir qəbir sandığı 80-ci ildə, 90-cı ildə ölmüş kimsə, yəni fikirləşin ki, o kimsə nəsə deyəcək deyən həyatını formalaşdırıb da, yəni və ölüb gedib adam. Yəni ona baxanda onu mən o da əslində nəyə görə onu misal çəkdim? Mən onun qəbir sandıqda o aydınlanmaya gəlib çıxmışam ki, yəni bu insan öldü, getdi və bunun haqqında kimsə nəsə deyirdi deyən həyatının boş-boş bir şey. Yəni kimsə insan fikirləri ilə gedən adamlardan söhbət gedir. Daha hansı bir insanların fikirləri ilə? Kompüterlərimiz sönməsin, həmişə kompüterlərimiz işləsin. Mən kimin kompüterini eləmişdim bir dəfə, gəlib əlimi qoymuşdum, sən kompüterlə. Gəlmişəm bura, gəl göstərim. Saxrayın eləməmişdin də, yəni. Göstərim bir dənə söndürün də bir dənə. Burada sönmə kompkası, burada mən də gəldim elə əlimi belə, onda da belə qoymuşdum. Əlimi belə qoydum ki, işə baxım, şak söndü kompüter. Tövbəyə belə baxdım. Bir şey də deyə. Neçə günlük şey var idi orada, neçə günlük iş var idi? Yox, əslində yeni başlamışdım, o qədər ki, olmamışdı. Amma yenə də bir günüm getdi də, yəni. Oldu, sağ olun. Allah razı olsun, Allah şu zaman diləsin. Sağ olun, sağ olun, sağ olun. Gəl, dərman verir sən. Dərman verir mənə. Gəl. Dərman verir. Gəl. Lamborghini unutmuşuq olur. Şimdi bax da indi. Dedim, bu tamam başqa bir leveldir. Çünki özünüz bilirsiniz də çəkiliş eləyəndə necə olur da, yəni. Gözürsüzəm. Bir dəfə trekə dəyişə də olmadı. Saç keçin uzanı. Serumun təsiri ol. Yenə gəlmiş. Aha, baba bilmə. Və bugün bizim qonağımız Tural çox bacarıqlı bir insandır. Səştəmə. Yo, bombadır. İndi ağlayacaq. Ya da yuxusu gəlir. Yuxun gəlir, Esmeral var. Rəqib vurarsınız bir dənə burada, o şey, qara ekran verər sizlə, mən daltonikam. Yaxşıdır. Təqiq güzəl. Təqiq, təqiq. Amma əzələnmə, hə? Olmaz.